Salam, hər vaxtınız xeyir, sevimli izləyicilər. Cavid Cabbarlının təqdimatında yayımlanan olduğu kimi proqramının növbəti buraxılışını izləyirsiniz. Qonağımız Samid Bağırov, Azərbaycan Milli Elmlər Akademiyasının Şərqşünas İnstitutunun elmi işçisi, Şərqşünas. Hoş gəlmişsiniz Samid bəy. Hoş gəlmişsiniz. Biz Samid bəylə qarşıdakı dəqiqələrdə Suriyədə baş verən prosesləri müzakirə edəcəyik. Samid bəy, bu günlərdə də mətbuatda belə bir fikir səsləndi ki, belə bir məlumata rast gəldi ki, artıq Türkiyə bugün bir daha bəyan elədi ki, Suriyada kimyəvi silahın olduğu haqqında bəyanat verdi və bir daha Suriya hakimiyyətini təhdid elədi. Bu barədə sizin fikirləriniz. Buyurun. Bəli, mövzu olduqca aktual mövzudur. Aktualdır nə üçün? Ona görə aktualdır ki, hal-hazırda demək olar ki, dünyanın böyük super gücləri Suriya məsələsində birbaşa və yaxud bilavasitə müdaxilədədirlər. ABŞ, Rusiya Federasiyası, İran, Türkiyə, bu ölkələr birbaşa Suriyada hal-hazırda müdaxilə edən ölkələrdir və kifayət qədər dediyim ölkələr regionda və dünyada super güclər və regionun güclərindən sayılırlar. Ona görə mövzu çox aktualdır. Mövzunun aktuallığının başqa bir tərəfini diqqətinizə çatdırmaq istəyirəm. Yəni son 20 ildə, 30 ildə qaçqınların sayına görə Suriya problemi ən böyük problemə çevrilmişdir. Siz diqqət edin, baxın, ölkə xaricində 5 milyona yaxın qaçqın və ölkə daxilində bu rəqəm 8 milyona yaxın. Yəni təqribən ölkənin yarısı qaçqın və məcburi köçkün şəraitində yaşayır. Deməli, bu problem olduqca aktual, olduqca yəni, dünya gündəminə təsir göstərən... Və daha ciddi problemdir. Bəli, bəli, ciddi problemdir. Ona görə mövzu seçiminə görə həqiqətən də bu məsələ daha çox müzakirə olunmalıdır, dəqiqliklə və dərinliklə müzakirə olunmalıdır. Türkiyənin son iddialarına gəldikdə isə, ümumiyyətlə, Suriya münaqişəsi ilə bağlı və Suriya hökuməti əleyhinə irəli sürülən kimyəvi maddələr və yaxud kimyəvi silahdan istifadə etmə məsələsinin tarixçəsinə bir nəzər salaq. Baxın, 2011-ci ilin mart ayından Suriyada artıq qan tökülməyə, vətəndaş müharibəsinin ilk addımları yəni başlayıb. 2012-ci ildə qruplaşmalar Suriyada daha çox əraziləri nəzarətə götürməyə başlayıb. Məhz birinci kimyəvi hücum, yəni indi bunu kim törədib? Təbii ki, kimyəvi silahları qadağan edən təşkilat bu haqda hesabat da yayıb. Amma bu haqda bunun kimin törətdiyini dəqiqləşdirə bilməyib. 2013-cü ilin yay aylarında Dəməşq ətrafı əyalətin Şərqi Quta bölgəsində ilk dəfə idi ki, Suriyada kimyəvi silah istifadə edildi və bu anda təqribən 1000 nəfərə yaxın mülki və hərbi şəxs həyatını itirdi və həlak oldu. Həmin dövrdə beynəlxalq ictimaiyyət, xüsusilə ABŞ-ın rəhbərliyi ilə beynəlxalq ictimaiyyət Suriya hökumətinə qarşı təzyiqlər göstərdi. Amma kimyəvi silahları qadağan edən təşkilatın sonda, yekunda hesabatı nə oldu? Hesabatda Suriya hökumətinin, bu hücumun Suriya hökumətinin törətdiyi öz əksini tapmadı. Bu məsələ çox mühüm məsələdir. Və həmin etapda və həmin mərhələdə, əgər bilirsinizsə, 2013-cü ilin yayından 2014-cü ilin sonuna qədər Suriya hökuməti kimyəvi arsenalından təxliyə və kimyəvi arsenalından təcrid edildi. Yəni, Suriyada heç bir kimyəvi silah qalmadı və hətta kimyəvi silah potensialı olan kimyəvi maddələrin yerləşdiyi ambarlar ya partladırdı, ya zərərsizləşdirildi, qurğular, təcihizatlar hamısı zərərsizləşdirildi, bir qismi okeana, bir qismi digər ölkələrə təhvil verildi və nəhayətdə 2014-cü ildə kimyəvi silahları qadağan edən təşkilat hesabat verdi ki, artıq Suriyada kimyəvi silah yoxdur. Yəni, Suriya deyiləndə Suriya hökumətinin ixtiyarında kimyəvi silah yoxdur. Yəni, Əsəd tamamilə nəzarətində kimyəvi silahdan təcrid olundu. Amma 2014-cü il, amma indi isə 2017-ci ilin qeyd edək mart ayında Suriyanın İdlib əyalətində qruplaşmaların nəzarətində olan Xan Şeyxun şəhərində, rayonunda kimyəvi hücum növbəti baş verir. Və iddia olunur ki, bu Əsəd ordusu tərəfindən. Və təbii ki, Türkiyə və təbii ki,
onun müttəfiqi olan ABŞ da yəni bu məsələdə Türkiyənin iddiasını təkrarlayır və məhz hücum ona görə baş verib. İndi sual burada yarana bilər ki, 2014-cü ildə belə bir bəyanat verilmişdi ki, Suriya hökumətinin heç bir kimyəvi silahı qalmayıb. Belə çıxır ki, onda 2017-ci ildə ortada olan kimyəvi silah və kimyəvi hücum kimlər tərəfindən törədilə bilər? Burada mən bir neçə nüansı diqqətinizə çatdırım. Baxın, həmin birinci deməli, kimyəvi hücum zamanında da aparılan tədqiqatlar dediyimiz kimi kimin törətdiyi məlum olmadı. Amma ikincisində də Rusiyanın və Suriya hökumətinin, o cümlədən də İranın tələblərinə baxmayaraq ki, kimyəvi hücumdan sonra beynəlxalq bir komissiya təşkil edilməli və onun səbəbkarları tapılmalıdır. Və biz bilirik ki, artıq bunun üstündən təqribən bir aya yaxındır keçib, heç bir beynəlxalq komissiya təşkil edilməyib ki, Xanlışeyxundakı kimyəvi hücumun səbəblərini araşdırsın. Və kimlər tərəfindən istifadə olunduğu bəli. Və burada maraqlı bir məqama diqqət yetirmək lazımdır. Birinci hücumda da, ikinci hücumda da sırf qruplaşmaların nəzarətində olan bölgələri idi. Yəni, qruplaşmalar daha rahat şəkildə beynəlxalq təşkilatın, beynəlxalq komissiyanın bu haqda araşdırmasına boyun qoymağa rahat idilər və buna boyun qoymağa daha onlar üçün yaxşı imkanlar var idi. Orada bir növ hətta özləri etməyiblərsə də bir növ saxtakarlıq həyata keçirmək olardı. Öz ərazilərində ola-ola buna boyun qoymadılar və məhz bir müddət sonra biz müşahidə olduq ki, təbii ki, şahidə olduq ki, ABŞ hökuməti heç bir fasilə vermədən, heç bir tədqiqat komissiya təşkil etmədən öz hücumunu həyata keçirdi və Suriya hökumətini kimyəvi hücumda ittiham etdi. Amma indi Türkiyə hökumətinin və AKP-nin xarici siyasətində bu həqiqətən də öz əksini tapır. Bu məsələdə dərhal Bəşər Əsəd hakimiyyətini ittiham etməsinin düşünürəm ki, bunu demək, araşdırıcı komissiya olmadan demək əsla legal da deyil və əsassız bir addımdır. Türkiyə bəyanatında səsləndirib ki, bizim əlimizdə kifayət qədər faktlar var və o faktlar əsas verir ki, biz bu hadisənin məhz Əsəd rejimi tərəfindən törədildiyini iddia edək. Amma ortaya hər hansı bir fakt qoyulmur. Bəli, ortaya ümumiyyətlə hər bir faktın qoyulması üçün beynəlxalq bitərəf mövqeyləri sərgiləyən ölkələrdən həmin Xanşeyxun məsələsinə görə, kimyəvi hücum məsələsinə görə komissiya təşkil edilməlidir. Mən düşünürəm ki, bu məsələdə komissiyanın təşkil edilməməsi özü və dərhal təcili bir Bəşər Əsədə qarşı dərhal bir addım atılması ortada qaranlıqlı məqamların olduğunu göstərir. Samet bəy, üzr istəyirəm, bu gün apreldə baş verən hadisələr, təbii ki, Suriyada baş verən hadisələr, yəni əvvəl kimyəvi silahın istifadə olunması və Amerikanın sonra dərhal həmən yerləri güya zərərsizləşdirmə adı ilə ora 59-60-a yaxın aviya zərbə endirilməsi və bu hadisələr İraq məsələsini mənə xatırladır. Çünki 2003-cü ildə də eyni proseslər oldu. Orada eyni ittihamlar səsləndirildi və Amerika qoşunları ora eyni məsələyə görə yeridildi və 11-ci ildən bugünə qədər Amerika Suriya məsələlərinə açıq şəkildə hərbi müdaxilə etməmişdi. Bu onun ilk müdaxiləsidir. Bu baş verən mənzərədə biz deyə bilərikmi ki, artıq Əsədin sonu çatıb. Yəni Əsəd artıq Səddam Hüseyn aqibətini yaşamaq üzrədir. Bəli, çox maraqlı bir məqama toxundunuz, tarixi bir məqamdır. Biz bu məqamlardan ibrət götürməliyik əslində və bu da belədir. 2003-cü ildə ABŞ rəsmilərindən Colin Powell BMT Təhlükə Şurasında elə həmin kimyəvi silahı istifadə edilməsini işarən rəmzi olaraq bir kimyəvi silahın şüşəsini orada təqdim edir ki, bəs İraqda belə bir kimyəvi silahlar istifadə olunub. Bəli. Səddam Hüseyn rejimi tarixində və onun keçmişində, onun reputasiyasında kimyəvi silah istifadəsi mövcud olub. 8 illik İran-İraq müharibəsində bu öz əksini tapıb Şələmçə, İran-İraq sərhəddində Şələmçə, əsasən kürdlərin məskunlaşdığı Şələmçədə yəni minlərlə insanın sırf Səddam Hüseyn rejimi tərəfindən kimyəvi silahın həyata keçirilməsi nəticəsində həlak olub. O məsələ o zaman... Səfir Əmrin 90-cı illərdə Küveytə də onları istifadə eləmişdir. Bəli, bəli. Və bu məsələ öz əksini tapıb. Amma ABŞ 2003-cü ildə
bu hücumlar zamanı və İraqda müdaxilə edib, İraqda bərqərar olandan sonra, qüvvələrini oraya yerləşdirəndən sonra nəticədə o kimyəvi silahları tapdımı? Üzr istəyirəm. Nüvə silahlarını və nüvə başlıqları iddiası da irəli sürülürdü. Onlar tapıldımı? Təbii ki, onlar tapılmadı. Tapılmadığına görə indi də beynəlxalq ictimaiyyət Trump'ın belə necə deyirlər, tələsik qərarında, Suriyaya tələsik, dərhal tələsik hücumunda qərəzli məqsədlərin olduğunu dünya ictimaiyyəti belə yəni əldə edir. Bu öz ABŞ-ın tarixində, ABŞ-ın reputasiyasında da var. Artıq beynəlxalq ictimaiyyət bunu inanmağa çətinlik çəkir. Amma beynəlxalq reallıq budur ki, əzizim, reallıq budur ki, beynəlxalq ictimaiyyət bunu qəbul etsə də, etməsə də, artıq ABŞ hökuməti həqiqətən də bir özünü dünyanın polisi kimi və bir hegemon bir dövlət kimi təqdim etməyə, yəni hər zaman bunu özünə iqrad bilmir, eyib bilmir və bunu biz bu məsələdə görürük. Hətta elə aparır sanki. Bu fikirdə ola bilərmi ki, özünü daha deyək də belə dünyanı idarə edən kimi aparır? Və məhz Trump'ın bu addımı da bundan da irəli gəlir. Baxın, siz ilk sualınızda Rusiya ilə ABŞ-ın maraqlarının Suriyada toqquşması və o tərəfdən də Bəşər Əsədinin görəsən sonu çatır mı? Baxın, son zamanlarda Suriyada Rusiya hökuməti Suriyada artıq tək qərara sahib olan yeganə dövlətə çevrilirdi. Mən Suriya münaqişəsinin qısa tarixçəsinə toxunmalıyam ki, bu məsələyə çatmalıyam. Baxın, 2011-ci ildən 2013-cü ilə qədər, yəni 2 il bu 2 il ərzində qruplaşmalar Suriyada kütləvi şəkildə əraziləri əldə edirdilər. 2003-cü ildə Hizbullah və İranın müdaxiləsi ilə qruplaşmaların irəliləməsinin qarşısı alındı. Və bir növ, belə desək, Suriyada güclər arasında hökumət qüvvələri ilə qruplaşmalar və onları dəstəkləyən ölkələrin gücləri arasında bir növ balans və tarazlıq yarandı. Amma 2015-ci ildə Rusiyanın müdaxiləsindən sonra hər şey Suriya hökumətinin lehinə dəyişməyə başladı. İndi də 2017-ci il, 2015-ci ildə Rusiyanın müdaxiləsi, üzr istəyirəm, 2016-cı ildə baş tutub, yəni hərbi müdaxiləsi baş tutub. 2017-ci ilin indi bu aylarına qədər biz onlarla şəhərin, onlarla rayonun Suriya hökuməti tərəfindən təmizlənildiyini və qruplaşmalardan geri alındığını biz müşahidə edirik. Misal çəkim, baxın, Dəməşq ətrafı əyalət, Suriyanın Dəməşq paytaxt və paytaxtın kənarında Dəməşq ətrafı deyilən bir əyalət var. Bu əyalət Suriyada ikinci böyük əyalətdir. Bu əyalətdə onlarla şəhər və qəsəbə Rusiyanın müdaxiləsindən sonra şəhər və qəsəbə, qruplaşmaların nəzarətində olan şəhər və qəsəbə əhali qruplaşmalara təzyiq göstərir, qruplaşmalar sülh anlaşmasına razılıq verir, bölgəni tərk edərək Rusiya sərhədlərinə, üzr istəyirəm, Türkiyə sərhədlərinə gedir və bölgələr bir-bir qruplaşmalardan təxliyə edilir. Yəni, IŞİD qüvvələri Türkiyənin sərhədinə yönləndirilir. Bunu mən IŞİD qüvvələri deməsəm də, buna Əl-Qaidənin Suriya üzrə qolu olan Ən-Nusra cəbhəsinin üzvlərinə, silahlarına təxliyə edilməsi. İnanın, Dəməşq ətrafı əyalətdə son bir ildə onlarla qəsəbə və kənd bu şəkildə silahlardan təxliyə olunur. Bu silahlar Türkiyə sərhədlərinə gedir. Bu bir. İkinci Rusiyanın Suriyaya müdaxiləsi məsələsində ikinci müsbət addım Hələb şəhərinin, yəni Suriyanın ikinci böyük rəmzi bir şəhərinin qruplaşmalardan təmizlənməsi və Hələb 300 min sakinin olduğu bir şəhərin qruplaşmalardan təmizlənməsi və 20 min silahlının bölgəni tərk edərək yenə də Türkiyə sərhədlərinə axışması. Baxın, bu tendensiya istər-istəməz Rusiyanın Suriyada yeganə söz sahibi olduğunu göstərirdi. Rusiyanın Suriyada tək söz sahibi olduğunu göstərən məqamlardan birinə də toxunaq. Baxın, son Cenevre danışıqlarında və ondan öncə Astana danışıqlarında, yəni qruplaşmaları təmsil edən nümayəndə heyəti ilə Suriya hökumətini təmsil edən nümayəndə heyətinin birləşməsi və bir araya gəlməsi zəminində Astanada və Cenevrədə onların hər ikisi
Rusiyanın sırf təşəbbüsü və təşkili sayəsində bunlar baş tutmuşdu. Və mən sizi inandırım ki, Astana görüşlərində, ilk Astana görüşlərində ABŞ hökuməti yalnız Qazaxıstandakı səfiri ilə təmsil olunurdu. Təbii ki, bu ABŞ-ın... Yəni, prosesdən əslində uzaqlaşdırılmışdı. Bəli. Son bir il ərzində ABŞ Suriya məsələsində tamamilə təcrid edilməyə başlamışdı. Bu, heç də getməkdə olan Barack Obama administrasiyasının lehinə deyildi. Sadəcə olaraq Barack Obama administrasiyası getməkdə olduğuna görə yeni bir problemlə yaşamaq istəmirdi və bunu artıq keçmiş kimi hesab edirdi və bunu bir növ Trump-a həvalə edirdi. Başqa bir məqama toxunun. Səudiyyə Ərəbistanının özü də Astana danışıqlarında yalnız səfiri ilə təmsil olunurdu. Və ABŞ-ın, Səudiyyənin, Qətərin, Türkiyənin dəstəklədiyi qruplaşmalar Astana və Cenevrə danışıqlarında heç bir təzyiq amili ilə çıxış edə bilmirdilər. Niyə görə? Çünki Suriyada hücumda olan Rusiya idi. Çünki təşəbbüs Rusiyanın əlində idi. Çünki top Rusiyanın meydanında idi. Rusiya oynayırdı. Və bu məhz bu səbəbə görə mən düşünürəm ki, Trumpın son, belə deyək, o tələsik qərarı Rusiyanın nüfuzunun artmasından irəli gəlirdi və həqiqətən də Rusiya göstərirdi ki, Suriyada söz sahibi olur. Və məhz buna görə o məlum gəmilərdən 59 ədəd qanadlı raketlə Homs şəhərində Şüeyrat Suriyanın ən mühüm hava limanlarından biridir. Onu hədəfə almaqla nəticələndi. Onda belə qənaətə gəlirik ki, əslində Suriyadakı vəziyyət, yəni Amerikanın bura müdaxiləsi, Amerika hardasa bir neçə il əvvəlki regionda gücünü özünə qaytarmaq fikrini istəyirdi. Yəni, bu addımdan atılıb. Təbii ki, bunun başqa bir izahı da ola bilər, amma əsas amil, əsas səbəb Rusiyanın bölgədə nüfuzun artmamasına. Burada başqa amillər, başqa səbəblər də ola bilər. Baxın, mən sizə bir neçə məqamı da diqqətinizə çatdırım. Barack Obama zamanında Barack Obama administrasiyası ümumiyyətlə Suriyada nə edəcəyində bir miqdar tərdiddə və şəkdə idi. Tərəddüd edirdi. Və qətiyyətli mövqeyi qoymurdu. Bəli, qətiyyətli mövqeyi qoymurdu. Baxın, qətiyyətli mövqeyi qoymaq da çətindir. ABŞ üçün Suriyada qətiyyətli mövqeyi qoymaq həqiqətən də çətindir. Barack Obama, biraz rasional olan Barack Obama administrasiyası üçün bu çox çətindir. Səbəb, bir tərəfdən Əl-Qaidə Suriyada kök atıb, IŞİD terror təşkilatı Suriyada kök atıb, bunlara tabi olan onlarla birləşmə, qruplaşma bunlara Suriyada kök atıb və bunlara tabi edir. Və mən sizə onu diqqətinizə çatdırım və bunu araşdırmalarım mənə göstərib ki, Suriyadakı silahlı qruplaşmalara hakim kəsilən və onları, belə deyək, onların yüyəni Nusra cəbhəsinin, Əl-Qaidənin Suriya qolu olan Nusra cəbhəsinin əlindədir. Bəzilərin dediyinə görə mötədil müxalifət sayılan Azad Suriya ordusu bu əsla düzgün deyil. Barack Obama administrasiyası bir tərəfdən Əl-Qaidənin və IŞİD-in Suriyada at oynatlığını görür və görür ki, Bəşər Əsəd həqiqətən də burada vuruşur bunlarla. Amma digər tərəfdən də Bəşər Əsədə göz yuma bilmir. Bəşər Əsədin varlığına göz yuma bilmir. Suriya dövlətinin qalmasına razı qala bilmir. Niyə görə? Çünki Suriya hökuməti, Suriya dövləti anti-İsrail cəbhəsindədir. Bölgədə anti-İsrail cəbhəsində olan hər bir qüvvə qalmamalıdır. Burada Hezbollah faktoru da əsas götürülür. Bəli, burada ümumiyyətlə anti-İsrail və yaxud İsrail və anti-İsrail faktoru və Hezbollah faktoru da var. Bəşər Əsəd, onun atası da 1973-cü, bəli, Hafiz Əsəd 1973-cü ilin Ərəb-İsrail müharibəsi dövründə Suriya həmişə İsrailə qarşı aktiv mövqədən iştirak edib. İndinin özündə də Colan yüksəklikləri, Suriyanın Colan yüksəklikləri İsrailin nəzarətindədir. Və bu o deməkdir ki, Bəşər Əsəd həmişə anti-İsrail cəbhəsində qalacaq. Və Bəşər Əsədin anti-İsrail cəbhəsində qalması, ABŞ buna göz yuma bilməz. Əgər ABŞ bir tərəfdən qruplaşmalara göz yuma bilmirsə, bir tərəfdən onun Bəşər Əsədin anti-İsrail cəbhəsində olmasına da göz yuma bilmir. Buna görə hansı daha, belə deyək, ən az ziyan verən faktoru ABŞ seçməyə məcbur qalacaqdır.
Samad bəy, vaxtımız yəni yekunlaşmaq üzrədir və mən bir neçə ciddi məqamı soruşmaq istəyirəm. Siz necə düşünürsünüz? İraq məsələsi, yəni Amerikanın İraqa müdaxiləsindən sonra nəzərdə tuturam. İraq məsələsi Suriyada təkrarlana bilərmi? Yəni Bəşər Əsəd rejimi iflasa uğraya bilərmi bu müdaxilədən sonra? Və eyni zamanda mən ikinci sualı da ünvanlayayım, siz ikisinə də cavab verə bilərsiniz. Rusiya Amerikanın bu müdaxiləsindən sonra Suriyada mövqelərin hansı həddə qoruyur, nə qədər qoruya biləcək? Bəli. Baxın, ümumiyyətlə bu hər şeydən çox daha çox Trump'ın o siyasətindən də bağlıdır. Rusiyanın barəsində danışdığımız zərbələrə olacaq cavabından da asılıdır. Çünki Rusiya dirəniş göstərir. Sanki Suriyada ucuzacağı təqdirdə regionun müəyyən bir hissəsini itirmiş hesab olunur. Bəli, bəli. Baxın, Rusiyanın ölkə xaricində, yəni Aralıq dənizi sahilində Rusiyanın yeganə hərbi qərargahı Suriyadadır. Rusiya istəməz ki, bunu itirməsin. Bunu itirməyini istəməz. Amma misal üçün Donald Trump administrasiya, Donald Trump şəxsiyyətini görəndə mən bir araşdırmacı kimi belə təsəvvür edirdim ki, yaxın 8 il ərzində Donald Trump biznesmendir. Yaxın 8 il ərzində dünyanı belə deyək, iqtisadi siyasətlərdə dəyişiklik görəcək. Yəni, sahçisinin müstəvisində bəli, iqtisadi addımlar atılacaq. Amma Bu addım Donald Trump'ın nə qədər tələsik insan olduğunu, nə qədər tələsik qərar verən insan olduğunu ortaya qoydu. Mən düşünürəm ki, ABŞ-ın bu addımları və bildiyiniz kimi ABŞ Ağ Evdə bu hücumların davam edəcəyini də istisna etməyib. Bu deməkdir ki, mən düşünürəm ki, Rusiya ilə ABŞ istər-istəməz Suriya ilə bağlı masa arxasına keçib, müzakirələr aparmağa məcbur olacaq və Rusiyanın o dirənişinə baxmayaraq, Rusiya yeni mərhələli danışıqların həyata keçirilməsi, müəyyən Əsədlə bağlı, onun hökuməti dövləti ilə bağlı müəyyən güzəşlərin gedilməsi demək çətindir. Rusiya bu güzəşlərə gedəcək. Amma düşünürəm ki, Rusiya ABŞ-la bu məsələdə müzakirəyə oturacaq. Əks təqdirdə regionda daha gərginliyin artması müşahidə edə bilərik. Əks təqdirdə Rusiyanın, əlbəttə bunları demək çətindir, amma Rusiyanın dirəniş göstərəcəyi təqdirdə mən düşünürəm ki, yenə də ABŞ ehtiyatla hərəkət edəcək. Mən sizə bir misalı çəkim. Son günlərdə xəbər yayılıb ki, ABŞ artıq İordaniyaya 250 zirehli texnikasını göndərib və burada canlı qüvvə də var. Suriyanın şimalında Kürd bölmələri ilə birgə IŞİD-ə qarşı apardığı deməli, əməliyyatlar kimi İordaniya sərhədlərindən də Suriyaya daxil olmaq istəyir. Ola bilər, ABŞ bundan sonra birbaşa Suriya hökumətinin mövqeylərinə, Suriya ordusunun mövqeylərinə zərbə vurmasın. Yəni, əgər ABŞ əgər quru qoşunların Suriyanın ərazisində yerləşdirərsə, onda oradan çıxarılma məsələsi də gündəmə gələcək. Amma burada ABŞ təbii ki, istəyər ki, minimum ABŞ-ın edəcəyi budur ki, Suriyada IŞİD-in mirasını ələ keçirsin və nüfuz dairəsini genişləndirsin. Və bu ehtimal mən düşünürəm ki, daha çoxdur. Burada bir məsələni də siz qeyd elədiniz ki, Suriyanın müxtəlif yerlərindən qruplaşmaların Türkiyənin sərhəd bölgələrinə yerləşdirilməsi. Bu zaman Türkiyə üçün hər hansı bir təhlükə yarana bilərmi? Türkiyə üçün hər hansı bir və təhlükə... Və həm də ki, Türkiyə Amerikanın mövqeyini dəstəkləyir. Bəl, baxın, Türkiyə üçün hər hansı bir təhlükə, artıq Türkiyə üçün böyük təhlükə var. Məhz buna görə ki, Türkiyə Fərhad Qarxanı adı altında IŞİD-lə mübarizə adı altında Suriyaya daxil olub. Bu təhlükəni Türkiyə yaxşı hiss eləyir. Yəni, Türkiyə bir müddət Suriyada olan radikal qruplaşmalara müəyyən mənada bel bağladı ki, Suriyanın şimalında olan Kürd bölmələrini sıxışdırıb öz yerlərindən çıxarsın. Amma radikal qruplaşmalar bunu edə bilmədilər. ABŞ o tərəfdən Kürd bölmələrinə dəstək verdi. Yəni, hal-hazırda mən qısa və konkret onu deyə bilərəm ki, əgər Suriya dövləti aradan gedərsə, ətrafda olan dövlətlərdən ən çox zərər çəkəni Türkiyə olacaqdır. Yəni, burada sizin mən deməkdən elə başa düşürdüm ki, Amerika burada ikili oyun oynayır, həm Türkiyəyə qarşı əsasən. Tamamilə doğrudur. Məhz son ayda Türk rəsmlərindən biz bunu dəfələrlə, Çavuşoğlu dəfələrlə bu bəyanatları eşitmişik ki, ABŞ
bizi seçməlidir, yoxsa Kürd bölmələrini seçməlidir? ABŞ biz bilirik ki, ABŞ Suriyada IŞİD-ə qarşı mübarizəsində daha çox Suriya demokratik qüvvələri, yəni Kürd bölmələrinə arxayındır. Türklər də ABŞ-a təklif edirlər ki, əgər bizlə Raqqa əməliyyatlarında iştirak etmək istəyirsənsə, Kürd bölmələrini kənara qoymalısan. Baxın, bu məsələdə mən qətiyyətlə deyə bilərəm. Hal-hazırda Türkiyə-Suriya sərhədlərinin, Suriya-Türkiyə sərhədlərinin təqribən 70% Kürd bölmələrinin nəzarətindədir. PYD, YPC, Suriya Demokratik Qüvvələri. Bunların nəzarətindədir. Əgər Suriya münaqişəsindən öncə, yəni 2010-cu ildə bunlar hamısı burada heç bir silah da yox idisə, artıq YPC-nin, PYD-nin bunların artilleriyası var və bunlar gələcəkdə, bugün IŞİD-ə qarşıdırsa, bunlar gələcəkdə Türkiyə hökumətinə və Türkiyə milli təhlükəsizliyinə qarşı qalxa biləcək. Və mən belə düşünürəm ki, Suriya dövləti aradan gedərsə, Suriya iflasa, Liviya kimi iflasa uğramış bir dövlət, baxın, Liviyada. Artıq 4 il keçib üstündən. Suriyada, Liviyada 2 parlament var və 2 hökumət var. Və iflasa uğramış bir dövlətdir. Eynən Somali kimi. Əgər Suriyada bu vəziyyətə düşərsə, artıq o zaman Kürd bölmələrinin arxasında ABŞ duracaq və həmin o Kürd bölmələri və onların nəzarətində olan iri həcmli hərbi artilleriya o zaman Türkiyə milli təhlükəsinin əleyhinə işlənə bilər. Təşəkkür edirik Samid bəy, gəldiniz və bizim fikirlərinizə bölüşdü. Sevimli izləyicilər, bizim vaxtımız burada sona çatdı. Biz Azərbaycan Milli Elmi Akademiyasının Şərqşünas İnstitutunun əməkdaşı Samid Bağırovunan Suriyada baş verən prosesləri müzakirə etdik. Çalışın siz olduğu kimi izləyin, çünki olduğu kimi də hər şey olduğu kimi göstərilir.